kitabın adı usulü sünnedir. Sünnenin üsulü. Yani Peygamber salsın yolunun üsulü, kaydası. Yani kim Peygamber salsın yolunda gelir, o hansı kaydayla, hansı fikirde olmalı, hansı əqidədə. Her məsələdə. Ve Şeyh İmam Əhməd rahimahullah, yani tanıyırsanız, ehtiyac yoxdur yani çox danışmama barədə. Ve Əhl-i Sünnə və Cəmaətin imamlarından biridir. İmam yani alimlerinden, hansı ki ondan istifadə edirlər. Ve İmam Əhməd xüsusən dörd imamın arasında, hansı ki Əbu Hanifə, Şafiə və Malik rahimahullah, xüsusən sünnəyə görə, yani əziyyət çəkib əqidəyə görə, məhz bu əqidənin daşıdığına görə. O vaxt ki xəlifələr, möhtəzillər xəlifələri təsir eləmişlər əqidədə və fitnə qalxmışdı müsəlman arasında ki Quran məxluqdur yoxsa yox, və hətta xəlifə əqidəyə girmişdi və məcbur edirdi bütün alimləri ki deyin ki Quran məxluqdur. Lakin Quran nədir? Məxluq deyil. Nədir Quran? Allah kəlamı. Quran Allahın kəlamıdır, məxluq deyil. Və İmam Əhmədə əzab verdilər, döyüldü ona görə və nə qədər zindanda yatdı və s. Və sonra Allah subhanahu səbir etdi, sabit oldu. Allah subhanahu taala hidayət verdi xəlifəyə. Və fitnə belə getdi. Lakin fitnə nə oldu? Səbir nazarla. Yəni İmam Əhmədə şey eləyən kimi əslində küfürdür bu. Yəni demək Quran məxluqdur. Lakin İmam Əhməd demədi ki, bu kafirdir və ya şeydir. Hətta dəvət edirdi, ona məcbur edirdi, alimlər desinlər, qaldı ki alimlər. Lakin İmam Əhməd qalxıb demədi küfür. Və demədi ki, yəni hakimə qarşı çıxmaq lazımdır. Səbirlədi, sabit oldu, Allah da subhanət Allah ona kömək elədi. Allah taala hakimə də hidayət verdi, əhlinə də və böyük bir dənə fitnə qutardı. Baxmayaraq İmam Əhmədə, başqa alimlər, Yahya ibn-i Mu'in dözənmədi, dedi Quran məxluqdur. Yəni böyük alimlər dedilər Quran məxluqdur, dözənmədilər əzaba. Hətta ona dedilər ki, İmam Əhmədə ki, əzab çəkirdi. Ləşid deyinə ki, Tevrat, İncil, Zəbur, Quran. Bunlar dördü də məxluqdur, nəzərdə tut barmaqları. Əfrat, Tavriyə deyirlər buna. Bu təqiyyə deyil, Tavriyədir. Hələ çətin vəziyyətdə. Hələ çətin vəziyyətdə deməli yəni təhlükəli vəziyyətdə ki ölümlə nəticələnəcəyi ondan çıxmaqdır. Onda bilirsiniz də küfür sözü demək olar. Əgər səni məcbur edirlərsə küfür deməyə, yoxsa öldürəcəklər, onda küfür demək olar. Lakin qəlbin nədir? Təsdiqləməyə onu gəlir. Yəni, lakin bu necə vəziyyətdə əgər təhlükə varsa. Amma təhlükə yoxdursa, demək olmaz. Və İmam Əhməd əziyyət çəkdi və lakin Allah subhanət hala kömək elədi ona və sonra bu fitnə qutardı. Və kitab adı usulü sünnədir. Sünnə, usul əsr sözündən də ərəbcə. Yəni, bir şeyin əsli. Yəni, Peyğəmbər, yəni İmam Əhməd rahimahullah burada Peyğəmbər sallallahu aleyhi ve sellem yolun əslini bəyan edir, fundamenti, nə üzərində qurulub. Və burada Şeyx rahimahullah bu kitabda 50 dənə məsələyə toxunacaq. İnşallah. Kitabda 50 dənə məsələ var. Və ən birinci məsələ Peyğəmbər sallallahu aleyhi ve sellem yolundan gedmək, sonra bidətdən çəkinmək. Sonra Şeyx rahimahullah dini məsələlərdə münaqişəyə toxunacaq ədəbi necə olmalıdır? Və Peyğəmbər sallallahu aleyhi ve sellem yolunun Quran yanında dərəcəsi nədir? Sonra qədər məsələsinə toxunacaq. Sonra Quran məxluqdur yoxsa yox? Sonra qiyamət gününə olan məsələlər, Allahı görmək, İsra və Mirac, tərəzi, Peyğəmbər sallallahu aleyhi ve sellem havzı, qəbir əzabı, şəfaəti, Peyğəmbər sallallahu aleyhi ve sellem, Dəccal, İsa,
namazı terk etmek küfürdür ya yok. Hakimlerin eziyetlerine sabirlemek, cihad meseleleri. Emir sahibine tabi olmak. Rəcim məsələləri və s. və s. Kitab çox faydalıdır və təkfir məsələsi. Kitab çox faydalıdır, xüsusən yəni, müasir vaxtda, ona görə yaxşı olar bu kitabı oxuyaq və bacardığımızdan elm əhli görək nə deyir bu barədə. Və şeyx deyir ki, usul. Usul dedik. Usul, yəni bir şeyin əsli, binası. Və burada deyir ki, usulü sunnə indənə. İmam Əhməd rəhimə Allah başlayır kitabı, belə deyir. Usulü sunnə indənə. Yəni bizdə sünnənin üsulu, yəni Peyğəmbər əsası yolunun. Sünnə ərəb dilində aleyhissalam. Ərəb dilində yol deməkdir. Yol. Baxmayaraq pis yol və ya yaxşı yol. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, kim İslamda yaxşı sünnət qoyarsa, o sünnəti davam edənlər həm onun üçün savab gedər, həm edənlər üçün, lakin bu şərtlə ki, o kim ki birinci dəfə edib, onun savabını azalmayan şərti ilə. Və ya kim pis sünnəti qoyub gedərsə, onu edənlər günah olar, həm günahı edən üçün də olar. Bəzi zəlalət əhli bundan dəlil götürür, yaxşı sünnət var. Yəni, yaxşı bidət var, bidət eləmək olar. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm kim yol qoysa, çünki sünnət yol deməkdir, sən deyir yoldur da. Deməli, kim yaxşı yol qoysa, deməli, bidət əgər yaxşıdırsa, bunun zərəri yoxdur. Lakin bu hədisi Peyğəmbər sallallahu əleyhi və səlləm, bu hədisi dəlil gətirir olar, bidət əhli, öz bidətlərinə. Deyirlər, nə olsun, Quran sünnədə yoxdur, Peyğəmbər deməyib. Lakin yaxşı əməldir də, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim yaxşı yol düzətsə, kim onunla gəlsə, savab qazanır. Bu hədisi Peyğəmbər sallallahu əleyhi və səlləm deyib, o vaxt ki, fəqir gəlir məscidə. Gəlir, girir fəqir məscidə və istəyir, kömək istəyir. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim kömək eləyə? Qalxır biri, cəmaat görür də və edir bu işi. Hamısı bunu görür, davam edirlər. Onda Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim yaxşı iş görsə, yəni yaxşı yol görsə, yəni bu sədaqə vermək, bu bidət deyil. Bu olan, dində olan şeyləri, kim məsələn, tutaq ki, elə sünnət var ki, bu saat tətbiq olunmur. Və qalxır biri, məsələn, edir bu işi və görürlər bu etdi və yadlarına salır bunun bu əməli və hamısı başlayır etməyə. O savab qazanır. Kim səbəb oldu bu sünnəti yerinə yetirmək üçün? Bu barədə, yoxsa bidət deyil, bidət aid deyil. Çünki zəlat bu hədisi dəli gətirirlər. Həmçinin sünnə əksi isə təbii ki, bidədir. Bidə. Bidə, yəni Peyğəmbərə Quranda sünnədə gəlmədiyi şey, Peyğəmbər sallallahu əleyhi və səlləm demədiyi şey. Və sünnə kəlməsinin mənası şərii mənada isə Peyğəmbər sallallahu əleyhi və səlləm sözü, əməli bir də görüb qadağan etmədiyi məsələlərdir. Sünnə deyəndə şərii məsələdə o nəzərdə tutulur. Görüb, gördüyü, dediyi və görüb qadağan etmədiyi. Və sünnə Quran kimidir, ikisi də birdir. Sünnə Quran kimidir. Allah Subhanahu taala buyurur ki, sünnə də vəhdir. Allah Subhanahu taala buyurur ki, o havadan danışır, onun danışığı da nədir? Vəhdir. Ona görə deyir ki, o sizə nə deyir, götürün. Nə istəyən çəkinir, çəkinin. Yəni arxayın. Və başqa dedik ki, kim ona tabi olsa hidayət gəl, hidayəti çatır. Ona deməli kimə? Peyğəmbər sallallahu əleyhi və səlləm. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ümumiyyətlə tabi olmaq ümumən gəlib hamımıza. Yəni bir də ərəblər üçün gəlməyib. Buna da bunu risaləsinə, yəni ümumiliyinə dəlalət nədir? Quran-ı Kərim. Kimsə ki Quran Peyğəmbər sallallahu əleyhi və səlləm ərəblər üçün gəlib kafirdir. Və ya kim peyğəmbərlik iddia eləsə kafirdir. Məsələn Peyğəmbər sallallahu əleyhi və səlləm ümumiliyinə dəlalət edən ayələrdən məsələn o ayələr ki Allah Subhanahu taala buyurur ki biz sənə bütün insanları göndərdik peyğəmbər. Qul ya eyyuhan nasu inna rasulallahi ileykum cəmiə.
Deyin ki, insanlar, biz sizə bütün insanlara peyğəmbər gəlmişəm mən. Allah Subhanahu taala dedi, peyğəmbər ki, belə. Məsələn, ümumiliyə dəlalət edən ayələr. Həmçinin ayələr ki, Allah Subhanahu taala deyir, biz səni aləmlərə göndərdik. Bu da ümumiliyə dəlalət edir. Çünki ərəblərə aid olsaydı, yəni ərəblərə, yəni öz qövminə. Məsələn, Allah Subhanahu taala inna arsalna lil aləminə nəzira. Biz səni aləmlərə nəzir göndərdik. Yəni inzal edən, yəni çatdıran, qorxuzan, xəbərləri çatdıran. Və aləmin də burada necə İbn Abbas radiyallahu anhu deyir ki, alimlər burada cinlə insanlar gedir. Cinlər də insanlar. Yəni, peyğəmbərlər cinlər üçün aiddir, bizim peyğəmbərlər. Yəni, cinlərdən peyğəmbər olmaz. Peyğəmbərlər hansı insanlardan olur. Cinlərdən olmuyor peyğəmbər. Səhib budur. Və insanların peyğəmbərləri cinlərə də aiddir. Və həmçinin bizim peyğəmbər sallallahu aleyhi ve sellem peyğəmbər risaləsinin ümumi olmağı dəlillərdən də biri Quranda nəyə danışırıq? Cinlərə də aid olması. Əgər bu ərəblərə aid olsaydı və öz qövmünə, öz tayfasına. O da cinlər üçün də gəlməzdi. Yox, cinlərə də aiddir. Cin surəsində neçə ayə var ki, Allah Taala deyir ki, onlar da dəvət ilə, onlar qəbul ilə, biyyət ilə peyğəmbər sallallahu aleyhi ve sellem. Həmçinin və s. ayələr çoxdur. Düzü yazmışdım o ayələ hamısını vərəqdə. Yəni, qeyd eləmişdim. O vərəq, yəni, onun üçün düşüb yolda. Ona görə, inşallah gələn dəstə o ayələ hamısını rəqəmlərini yazaraq bilin də. Çünki indi peyğəmbərlər çoxdur axı bizdə. Ona görə, hələ şey olanda ayələrlə deyəsən ki, bəs belə-belə, ayələ hamısı belədir. Və həmçinin dedi ki, sünnə Quran kimidir. Quran kimi. Lakin sünnə Quran yanında funksiyası nədir Quranla münasibətdə? 3 dənə funksiyası var. Quran yanında sünnənin. Ya gəlir, Quran dediyini təsdiqləyir. Bu birinci funksiyasıdır. İkinci Quran ayəsini şərh eləyir, açıqlayır. Üçüncü də Quranda olmayan şey deyir. Bu sünnənin Quranla 3 dənə funksiyası var, yolu, münasibət. İkinci açıqlayır, şərh eləyir ayəni. Birinci təsdiqləyir. Məsələn, misal birincinə. Allah Subhanahu taala ki, aqimus salat, namaz qılın. Peyğəmbər də sallallahu aleyhi ve sellem deyir, namaz qılın. Amma məsələn, şərh eləyir ayəni. Məsələn, Allah Subhanahu taala namaz qıldı bir necə? Peyğəmbər sallallahu aleyhi ve sellem şərh eləyib, sünnə şərh eləyib ki, 4 rükət, rükü olsun, səcdə, səcdəni belə eləmək lazımdır, dilə qoyma olmaz, barmaqlar belə deyansın, 7 dənə əza deysin yerə, rükü belə olsun, belə olmaz, aydındır, sünnə şərh eləyib, bu cür. Amma məsələn, elə də şeylə olur ki, müstəqil gəlib. Müstəqil. Məsələn, çoxdur belə məsələ, hansı ki, Quranda yoxdur, sünnədə var. Gəlib o barədə. Və bəzilər bu məsələdə ikinci ilə üçüncü məsələdə inkar ediblər sünnəni. Ya bəzi hissəsin, ya da bütövlüklə. Deyiblər ki, yox. O hədis ki, Quranla müxalifdir, o hədis zəifdir. Birinci hədis elmində belə qayda yoxdur ki, şərt ki, Qurana müxalif olmalıdır. Çünki ola bilməz hələ hədis. Ola bilməz hələ hədis ki, Qurana müxalif olsun. Yoxdur hələ hədis. Fəqət onlar nə edirlər müxalif? Məsələn, o hədislər ki, məsələn, gəlib haramı bir az genişləndirib. Məsələn, biz bilirik ki, Allah subhanət donuzu haram eləyib. Bir də meyyiti. Hədis gəlib bu haramı artırıb. Deyib ki, hər acı dişli heyvan, acı dişli, hansı o qılıqlı heyvanlar, məsələn, pişik, o dişli, acı dişlər baxı, məsələn, pələng, it və s. O da haramdır.
və ya caynaqlı quşlar, vəhşi quşlar, məsələn, qartaldır və s. Ola haramdır. Hədis gəlib, bu zidd ol Qurana. Lakin Quranda olan haramı artırıb. Və Allah təala icazə verib bunu. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem söz deyəndə, əgər xəta eləyəndə ayə gəlirdi. Məsələn, Əbəsə surası Ummu Məktum radiyallahu anhu. Ummu Məktum dəvət kör idi, gəldi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dəvət eləsin onu. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem gördü ki, iki dənə Qureyşdən adam gəlir, onlar təhsil, yəni yerləri var Qureyşdə. Onlar gəlsə, Peyğəmbər sallallahu aleyhi ve sellem xəta eləmir əslən. İctihad eləyir ki, bunu dəvət eləsin birinci, sonra Ummu Məktum eləyə. Baxma, bu xətadır, deyil. İctihaddır. Peyğəmbər sana fikirə ki, lan, dəvətə faydası daha çox olan Ummu Məktum. Ona qoy, birinci bura eləyim. Lakin buna baxma, hələ balaca bir dənə bu cür hərəkətə görə ayə nazır oldu ki, Əbəsə və təvəllə. Yəni, Allah subhanətə alə dedi ki, yox, sən Ummu Məktubu dəvət elə. Təsəvvürlə, əgər belə halda vəziyyətdə Peyğəmbər sallallahu aleyhi ve sellem deseydi ki, aa, mən məsələn acı dişləri heyvanlara da haram eləm. Ayə gəlmirdi. O saat ayə gələrdi. Hətta sahabələr xəta eləyəndə ayə gəlirdi. Yəni sahabələr də Allah subhanahu nəzər altında idilər. Xəta, yəni Peyğəmbər necə? Ona görə o əməl ki sahabələr eləyirdilər və ya o əməl ki Peyğəmbər sallallahu aleyhi ve sellem eləyirdi, ayə gəlmirdisə bilirdilər ki Allah da razıdır. Aydındır. Ona görə məsələn onlar ki o sünnən deyirlər ya, o şərh eləyən və üçüncü qismi müstəqil, hansı ki Quranda olmayan inkar edirlər, onlar şübhələrlə şeytandan gəlir. Lakin hələ də əgər Peyğəmbər sallallahu aleyhi ve sellem deyirdi sözü, ayə gəlmirsə bilirdi ki o da dinləndi. Çünki adi bir şeydə ayə gəlirdi və xüsusən təbliğdə, söhbət gedir təbliğdə. Aydındır. Və dedi ki, sünnə nədir? Yoldur və deməli şəri mənada isə Peyğəmbər sallallahu aleyhi ve sellem dediyi sözlər, etdiyi əməllər, bir də görüb qadağan etməliyi məsələdir. Məsələn, görür sahabi belə eləyir, dinmir. Dinmir olmaz. Bilirlər ki, bu əməl sünnədir. Və şeyx deyir ki, usul sünnə indənə. İndənə yəni bizdə. Yəni əhl-i sünnə və cəmada. Yəni sələflərdə. Və əhl-i sünnə və cəmada sələfi bu məzhəb deyil. Bəzi yaşı məzhəbdir. Məzhəb deyil. Sələf deyəndə, yəni bizdən qabaq olanlar. Yəni nəzərdə tutulur ki, Peyğəmbər sallallahu aleyhi səhabələr, onların yolunda olanlar. Yəni bunların cürbəcür adları var. Cəmaat. Əhl-i sünnə və cəmaat. Cəmaat necə oldu? Sünnəyə görə. Çünki sünnə birləşdirir. Bir də isə ayırır. Bir də ayırır cəmaatlara. Sünnə isə birləşdirir. Ona görə çoxsu deyir ki, müsəlmanlar nöş birləşmir. Çünki sünnə tətbiq eləmirlər. Sünnə tərk edirlər və ya sünnə qəbul edirlər. Zəif, uydurmaz, hər şeylə. O cür də birləşə bilməyəcəksən. Biz müsəlmanlar nə vaxt birləşər? Quranla yox. Ona görə İmam Əhməd rəhimullah fikir verib, deyə bilər ki, bu nədir? Sünnə gəlir. Bəs Quran? Quranda ixtilaf sən deyən azdır. Hamı müttəfiqdir, Quran Allahın kəlamıdır. Hamı müttəfiqdir inşallah. Lakin ixtilaf nədədir? Sünnədə. Ona görə şeyx sünnə məsələsini gətirir. Hansı ki, o məsələdir ki, o məsələdə zəlatı şübhələr insanlar. Baxmayaraq, Quranda da zəlatı şübhələr, lakin Quranda hamısı ittifak edib ki, bəli, bu ayələr Allah-u Teala'dandır. Lakin sünnədə ixtilaf düşüb. Ona görə İmam Əhməd rəhiməhullah bu məsələni yedir, usul-ı sünnə. Və həmçinin, əgər sünnə, əhl-i sələflər sünnə deyəndə təkcə, Quran da nəzərdə tuturlar. Və ya Quran desələr, sünnədə nəzərdə tuturlar. Və bəzilər görürsən deyəndə deyir Quran sünnə, bəzilər Quran, lakin o demək deyil, sünnə inkar edirik, sünnə daxildir, bəzilər deyəndə sünnə, o demək deyil, biz Quranı ikinci planı keçmişik və Quranı qəbul etmirik, yox, yəni Quran da var orada.
Onu deyər kim sələfin yolunu başa düşmür. Mənim və sələfin yolunu başa düşməyənlər, onlar deyib başa düşəbilərlər. Və deyir ki, usulü sünnə indənə, yəni sünnənin qaydası, usulu, əsasları bizdə, yəni bələdir. Və başlayır indi şeyh şərhəməyə və ən birinci məsələni gətirir. Ət-təməsuku bi məkanə aleyhi əsabı rəsulilləhi sallallahu aleyhi və aleyhi və səlləm. Ən birinci sünnənin üsulu, yəni Peyğəmbər sahəsinin yolunun üsulu, qaydası odur ki, bizdə Peyğəmbər sahəsi sahabilərinə etdiyi, yəni getdiyi yoldan getmək. Yəni şeyx, rahiməhullah, ən birinci bu məsələdir. Kim sünnədən danışır, gəlir sahabilərdən danışa sonra. Sonra sahabilərdən danışmasan, o sünnə deyil. Yuxarı cəhətdən bəlkə olar. Lakin şəri cəhətdən sünnə olmur ki. Çünki biz sünnələrin nə vaxt gedə bilərik? Ancaq sahabilərin vasitəsilə. Çünki sahabilər körpüdür bizimlə sünnə arasında. Onlar bizə çatdırırlar bu Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi sözləri, etdiyi əməli, təqrirləri, həmçinin görüb qadan etmədiyi şeyləri. Onlar Peyğəmbərin tələbələridir. Onlar yaşayıblar onunla, döyüşüblər bir yerdə onunla. Bir yerdə yaşayıblar. Çətinliklər yaxşı olanda da onunla oldular. Onlardan yaxşı heç kəsən deyə bilməz bu sünnəni. Və sünnədə nə üçün lazımdır? Qurana yol. Sünnə Qurana yoldur, sahabələr sünnəyə. Elm əhli də, elm də, elm əhli də sahabələrə. Müsəlman gərək belə yolla gedək. Zəhətdə zəlatı düşməyə. Kim birbaşa Qurana getsə, o saat zəlatı düşəcək. O saat zəlatı düşəcək. Ona görə yol belədir. Elm əhli Allah təala bilir. Fəsəlu əhlə zikrin kutum lə tələmun. Soruşun bilməyənlərdən, şey, bilənlərdən. Bilmədiyiniz məsələləri. Həmçinin Əbuzəhənin rivayətində gəlir ki, vaxt gələcək insanlar ancaq Quranı götürəcəklər. Quran ayələrlə özdəniş eləyəcəklər. Bəzi hissəsini götürəcəklər, bəzi hissəsini yox. Lakin, deyir, ən salamat olacaq o yolda kimlər? Quranı götürəcəklər və bilməyəndə elm əhlindən soruşacaqlar. Onlar salamat olacaq. Yəni, düzgün götürən. Quranı götürmək lazımdır, Quranı yaxınlaşmaq lazımdır. Necə? Hədislərlə, yəni Peyğəmbər salsın vasitəsilə, indi vəfat edib, hədisləri qalıb, səhih hədisləri, səhih hədislərlə. O hədisləri də yaxınlaşmaq lazımdır sahabilərlə, sahabilərlə də yanaşmaq lazımdır elm əhlinə. Elm əhlinə soruşmaq lazımdır. Sən oxumasını necə biləcəksən? Və ona görə şeyx rəhəm Allah indi başlayır, Ət-təməsuk bi məkan aleyhi əsabi rəsulilləh. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrin getdiyi yolundan tutunmaq həmçinin. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim mənim sahabələrim yoluna getsə. Başqa hədisdə radiyallahu anh rivayətində buyurur ki, kim mənim və mənim raşid xəlifələrimin yoluna getsə, tutunsa. Raşid xəlifələr neçədir? 4. 5-ci vaxtı az oldu İmam Həsən radiyallahu anh. Ona görə çox alim qeydiləm. Lakin dəlil nədir ki, o hədisdə məhz 4-dür? Deyə bilər, burada qoyma, demə də axı 4-dür. 30 il davam edəcək. Hə, xəlafət 30 ildir. Bu hədis dəlildir. Yoxsa biri deyə bilər ki, İrbadı rivayətində deyir ki, və Raşid xəlifələrimin. Burada demir axı, neçədir Raşid xəlifələr zat? Biri deyə bilər ki, burada çoxdur. Yox, başqa hədis şərh eləyir. Ki, xəlafət nə olacaq? 30 il davam edəcək. Ona görə sonra paşalı başlayacaq. Aleyhisselam. Ona görə fikir versən, bax, bir hədisi düzgün başa düşmək üçün o bir hədisi gətirdin, düzgün başa saldı. Hər şey Quran da belədir. Bir ayəni oxuyanda, deyən mi o ayədə? Bax, başqa ayələr bunu şərh eləyir. Hədislər var, şərh eləyir. Sahabilər var, bunu şərh eləyir. Elm əhli var, şərh eləyir. İndi var, məsələn, var. Görsən, girirlər, məsələn, ayəni tuturlar. Hələ ayağın, bir də ayağı gedirlər. Bu ayağı ərəbcə də bilmirlər, nədir? Qalsın elm cəhətindən baxmaq, qaydalarla, əsaslarla bunu başa düşməyin. Onu özə atışırlar. Kim Qurayı götürüb elmsiz,
getsə zəlalata düşəcək və onun zəlalata getməyinin şəki yoxdur. Və sonra şeyx rəhməhullah indi başlayır burada sahabə, sahabələr ümumiyyətlə Quranda çox da olan fəziləti Allah subhanətlə bəyan edir ki, onlar Allahdan razıdır, Allah da onlardan razıdır. Həmçinin sahabələr sevmək imandandır. Sevməmək isə münafıqlıqdan, küfürdən. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrimi söyməyin. Çünki siz olan etdiyinə çatan məsələ heç vaxt. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, sahabələr ulduz kimidir. Yəni, insan azanda gecə vaxtı ulduzların köməklə tapır gedir yolu. Qabaq ulduzlar vasitəsilə gedirdilər dənizdə, kərvanlar. Sahabələr də hələdir. Yol göstərirlər sənə. Olana da yol göstərməyə yeri var dində. Həmçinin Allah subhanətlə buyuruyor ki, əgər Allah Rasulunun sözü olanda gərək müsəlmanlar öz rəylərini gətirmirsinlər. Və həmçinin sorudur ki, və möminlərin və onun yuşaq Rasulun mübəd mətəbəyin ələhlə huda və ettəbə qeyri səbili müminin nəvəlliyi mətəbəllə ələ əyə. Allah subhanətlə buyuruyor ki, kim Peyğəmbər salsın sözü gələndən sonra öz rəyin irəli sürsə və qeyri-möminlərin yoluna düşsə, qeyri-möminlər burada kimlərdir? Sahabələrdir. Biri deyə bilər, sahabələr demədi. Onlar ən birinci idi axı. Ayə nazil olanda onlar idi. Ay, onlar hamısını qeydləmişdim, o vərəq düşür. Ona görə mən belə danışıram, sizə var belə. Fəqət o vərəqdə hamısını, ayələr hamısını qeydləmişdim. İnşallah indi ikinci dərsimizdə o ayələr hamısını qeyd eləyərsiniz. Yaxşı, çünki lazım olar qeydləmək. Lakin hələ belə danışın, ona görə yanlıdır o ayə, hansı, hansı yəni surədə, hansı şeydən, təxminən bir surədə deyirəm, amma ayələ. Və belə deyəm, ona görə deyənaq bu məsələdə birincidə, yaxşı, çünki o, mən istəyirəm qeyd eləyə hamısının ayələrlə, hədislərlə, kitablarla, aydın da ona görə. Və indi keçək, inşallah gələn dəstib. Bu çatışmazlığı yerini dolduraq. Yaxşı, Allah bilir. Biz keçən dərsdə dedik ki, İmam Əhməd Rəhiməllahın Usulü Sünnə kitabını oxuyacaq. Və İmam Əhməd məşhur alimlərdən biridir. Və şeyx dedi ki, Rəhiməllah, şeyx burada 50 dənə məsələ gətirib. 50 dənə. Yəni, bu məsələlər, yəni əqidəyə aid məsələlərdir. Elə bir ki, bu 50 dənə məsələnin birisinin əqidədən artıq sənin məlumatın var. Özə şey, əsas şeyləri gətirib. Yəni, əhlüsünə olacaq əqidədə olan əsas mühüm məsələləri. Və burada ən birinci şeyx başlayır, biz oxuduq, deyir ki, usulü sünnə indənə. Yəni, sünnənin üsulu bizdə. Yəni, bizdə əhlüsünə olacaq hədis əhlində, hədisdən gedənlərdə. Və şeyx biri deyə bilər ki, necə Quran demədi? Amma çünki əsas birinci Quranda, sonra sünnədir. Lakin şeyx Quranda ixtilaf demək olar bu barədə yoxdur. Yəni rədd eləməkdə. Hansı ki sünnədir kimi. Sünnədə görsən zəiflər var, hədis səhihlər var, həsənlər var. Sünnəni rədd edənlər var, qəbul edənlər var, fıradanlar var. Amma Quranda elə şey yoxdur. Quran hamı itiraf edir ki, bu Allahın kəlamıdır. Zəlat əhlindən başqa, aydındır. Ona görə şeyx bu məsələni yətirir və buyurur ki, ən birinci məsələ, yəni sünnən üsulu, əsası bizdə budur ki, ət-təməssüq bi məkənə aleyhi ashabi rasulilləhi sallallahu aleyhi sallam. Peyğəmbər sallallahu aleyhi sallam sahabələri necə Peyğəmbər sallallahu aleyhi yolundan tutunub, o cün tutunmaq. Yəni onun dediklərini əməlliyib. Etdiyi əməllər edib və s. Və biz dedik, sünnə nə deməkdir? Ərəb dilində. Yol. Lakin fərqi yoxdur. Pis yol, yoxsa yaxşı yol. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deməli, Müslimdə sənin Müslimdə deyir ki, kim İslamda gözəl sünnət etsə yəni yaxşı əməl o edənlər də etsələr, kim görsə etsə nə qədər edəcəklər, onun üçün savab var. Və kim pis sünnət etsə, yəni pis yol etsə, o da
ne kadar edecekler onun günahı var. Bidat ehli bunu delil getirir. Bu hadisi. Sen Müslüm dedi. Deyirler bidat ola. Yaxşı bidatdır da. Çünkü Peygamber sallallahu aleyhi ve sellem kim tezə sünnet etsə, aydındır. Bidat ehli bunu deyir. Lakin bu bidat eləmək üçün deyil. Bu yani olan şey üçün deyil. Mesela o sünnetler ki olub, var. Lakin tətbiq olunmur indi. Sen eğer onu tətbiq elətdirsin, sen görsələr, tətbiq eləsələr. Mesela tutaq ki, birinci, dördüncü günlə orucu. Sünnətdir. Lakin gəlmişsən bir dənə yeri görsən, heç kəs tutmur. Əslən bilmirlər. Sən tutursan və cəmaatı deyirsən ki, bəs birinci oruç var. Ham başlayır tutmağa. Və belə, bu cür. Ona görə bu hədis nə vaxt deyib Peyğəmbərsə? O vaxt ki, biri gəlir, yaxşı yox, yəni sünnət etsə, adında, yəni bu hədis dəlil, bidətə dəlil deyil. Sufilər bunu dəlil getirirlər. Və ümumən sünnət, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm yolu Quranın əməli formasıdır, şəkli. Yəni sünnə Quranın elə bir əməlidir. Sünnə olmasa Quran əməl olmayacaq. Quran o cür əməli qəbul etməyəcək. Quran fəqət nəyinir? Sünnə kimi tətbiq olunsa o cür əməli qəbul edir. Ona görə Peygamber sallallahu aleyhi ve sellem Allah subhanahu teala buyurur Nisa suresi 115. ayə. Nisa 115. Bir daha oxuyayım. Allah subhanahu teala buyurur Nisa 115'də. Bu ayə dəlildir ki kim sünnə inkar edir kafirdir. Sallar sənə yolun inkar edir kafirdir. Nisa 115. Məsələ deyil ha. Birinci məsələ deyil. Özünə doğru yol aşkar olandan sonra Peyğəmbərdən üz döndərib möminlərdən qeyrisinin yoluna uyarsa onu istədiyi yolu. Yəni əgər Peyğəmbər sallallahu əleyhi və səlləm yolu bəyan olandan sonra sənə özünə başqa yol tutarsansa və ya rəy çıxardarsansa nə olar? Onu istədiyi yola yönəldər. Əgər yaxşı yol sənə və cəhənnəmə varid edər. Aydın da yolun cəhənnəmə, çünki Peyğəmbərin yolundan çıxmaq sallallahu əleyhi və səlləm cəhənnəmli idi. Ora necə də pis yerdir. İnşallah gəyib görəcək. Yaxşı. Bu ayə dəlidir ki, kim sünnə, əgər Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi gələndə sən artıq fikrin ola bilməz. Deyərə, yox, mənə görə bu biraz qırmızı olsaydı yaxşı idi. Deyənməz sənə şey. Peyğəmbər sallallahu əleyhi və səlləm deyib, ağdırsa, qorxma. Peyğəmbər sallallahu əleyhi və səlləm qaraya ağ deməyib. Qorxma. Həmçinin biz gecən dərsləri götürdük ki, sünnə deməli şəri mənada isə nədir? Əməl, söz. Peyğəmbər sallallahu dediyi sözlər, etdiyi əməllər və görüb inkar etmədiyi, yəni təqrirlərdir. Hansı ki, iqrar edib, görüb, inkar etməyib. O da sünnədən sayılır. Və Allah subhanahu taala da ümumiyyətlə Quranla, Quranla danışır. Yəni sünnəni ikinci məsdər kimi qeyd edilir Quranda. Allah məsələn baxa bilərsiniz Nisa 59-a. Allah Subhanahu taala buyurur: "Əgər ixtilafa düşsəz, Quran sünnəyə müraciət edin." Əgər Quran kifayət olsaydı, sünnəyə lazım ehtiyac yox idisə, digər də elə bir dənə Quran da yox, Quran sünnəyə. Nisa 59. Və ona görə kim sünnəyə inkar edirsə, Quranı müxalif gedir. İndi var zəlalət əhli, deyirlər bir dənə Quran bəsdir. Necə yəni Quran bəs? Quran özü deyir ki, sən sünnəni götür günə. Onu oxuyuram. Nisa 59. Nisa 59-u. Sən oxu Nisa 59-u. Açmısan, oxu Nisa 59-u. Yaxşı oxu. Ey iman gətirənlər, Allaha, Peyğəmbərə və özünüzdən olan ixtiyar sahiblərinə itaat edin. Aha. Əgər bir iş barəsində mübahisə etsəniz, Allaha və qiyamət gününə inanırsınızsa, onu Allaha və Peyğəmbərə həvalə edin. Bu daha xeyirli və nəticə. Ən yaxşı yol bu daha. Yəni, həmçinin Quran vəhs edib ki, sünnəni dedi ki, vəhdir. Sünnədir, vəhdir. Allah subhanahu taala buyurur ki, o havadan danışma, o danışdığı nədir? Vəhdir. Həmçinin, yəni bu ayə göstərir ki, Quran, sünnə ikisi də Allahdan gəlib. İkisi də Allahdan. Həmçinin Allah subhanahu taala Maide surəsi 67-ci ayəsində buyurub ki, Allah subhanahu taala səni qoruyar.
insanlardan səni qoruyar. Sən çatdır, əgər sən çatdırmasan, peyğəmbərlik yerinə yetirməmsən və Allah səni qoruyar. Aydındır. Bəzilər deyirlər ki, bu gök Qədir Xumda nazır olub. 67. Sən bir dənə bax. Ya Peyğəmbər, Rəbbin tərəfindən sənə indirilmiş olanı təbliğ et. Əgər etməsən, Allahın risalətini yerinə yetirmiş olmazsan, Allah səni insanlardan qoruyacaq. Həqiqətən Allah kafir cəmaatı düz yola yönətməz. Bu ayə o vaxtdan sonra Peyğəmbər yani qorucular var idi, sahabələr. Qoruyurdular daima. Bu ayə nazil olandan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, Allah məni qoruyur, daha ehtiyac yoxdur buna. Bəziləri gök Qədir Xumdan nazil olur. Lakin bu Qədir Xumdan bir sənə var. Hətta Xeybərdən qabaq bu ayə nazil olur. Gök Peyğəmbər sallallahu əleyhi və səlləm demirdi. Aydındır, gök gəldi ki, bəs digin ana, yox sorub sola. Aydındır, lakin bu düz deyil. Düz deyil bu. Bu ayə Xeybərdən qabaq nazil olur. Qədir Xumdan satsan olub. Peyğəmbər sallallahu əleyhi və səlləm axırı, həyatının axırı. Qədir Xumdan sonra bir 80 gün yaşadı. Allah bilir. Yaxşı. Ona görə alimlər ittifak ediblər ki, kim sünnə inkar eləsə mürtəddir. Və həmçinin biz sonra 3 dənə qeyd etdik. Dedik sünnə Quran yanında 3 dənə rolu var. Birinci rolu hansıdır? Təsdiqləyir. Məsələn, ayə gəlib, namaz qılın. Sünnə də yayıb ki, bəli, namaz qılın. İkinci növü? Şərh eləyir. Şərh eləyir. Məsələn, ayə, məsələn, namaz qıl, necə qıl? Şərh eləyir. Üçüncü növü? Ayrı. Quranda olmayan əlavə. Əlavə yer. Məsələn, sünnətdə, zəhər, belə. Aydındır. Yaxşı, lakin biz indi elə vaxtı yaşayırıq ki, Peyğəmbər sallallahu əleyhi və səlləm inkar edirlər. Deyirlər, bizim Peyğəmbər gör ki, sallallahu əleyhi və səlləm ərəblər üçün gəlib. Lakin ona kafirdir, şək yoxdur ki, bunu deyən kafirdir. Mən istəyirəm, Qurandan yazaq o dəlilləri ki, Quran özü deyir ki, Peyğəmbər hamısı üçün gəlib. Gəlin yazaq Quranda o ayələri, hansı ayələrdir, olan hansı ki, yoxdur Peyğəmbər sallallahu əleyhi və səlləm deyilib ki, sən ərəblər üçün gəlmişsən. Yoxdur. Və məsələn, Quranda bu məsələ, məsələn, cürbəcür gəlib. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm risaləsinin, peyğəmbərliyin ümumi olmağı. Məsələn, bir ayədə gəlir ki, sən bütün insanlara gəlmişsən. Bütün insanlar üçün, ərəblər üçün, bütün hamısı üçün. Ərəf 158. Bu ayədə Allah Taala deyir ki, biz səni göndərdik bütün insanlar üçün. Bütün. Həmçinin Səbah 28. Nisa 79. Nisa 174. Yunus 2. Görürsən nə qədədir? İbrahim 52. İbrahim 1. Burada nas kəlməsi var ha. Saxı. 158 oxu bir dənə, bir dənə baxın. 158 Araf. De ki, ey insanlar, mən Allahın sizin hamınıza göndərilmiş peyğəmbəriyəm. Nə üçün Araf? O Allah ki, göylərdir. Bəsdir. Burada insan deyəndə cinlər də nəzərdə tutulur. Aydındır. Məsələn, çünki əgər insan kəlməsi tək gələndə cinlər də orada nəzərdə tutulur. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm həm insanlar üçün, həm cinlər üçün Peyğəmbərdir. Amma cinlərdən Peyğəmbər olmur, olmaz. Peyğəmbərlər hamısı insanlardan olub. Necə ki, Allah subhanahu taala Quranda ümumiyyətlə cinləri insanlardan sayıb. Məsələn, Nas surəsi.
5-ci, 6-cı aylar. Axırıncı surədə. Qul əuzu rəbbin nas. Orada necədir? Orada deyir. Harda? Hansı da o? Ha. Nas surəsində. Ha. O şeytan ki insanların ürəklərinə vəsvəsə salır. İnsanların ürəkinə vəsvəsə salır. 5-də, 6-da nə dedi? O şeytan ki cinlərdən də olur. Hə. Fikirləsən. İnsan dedi, sonra insan şərhlədi ki cin və insan nəzərdə tutulur. Həmçinin başqa ayda cinləri kişi adlandırıb. Kişilər. Cin surəsi 6-cı aya. Orada kişilər adlandırıb cinləri, lakin var belə kişilər, yəni qadınlar da var cinlərin, hə. Yəni xülasə Peyğəmbər sallallahu əleyhi və səlləm həm cinlər üçün, həm insanlar üçün, bütün hamısı üçün gəlib. Həmçinin ayələr, o ayələr ki göstərir ki, o bütün aləmlər üçün gəlib. Bu da ümumiliyinə dəlalət edir, onun risaləsinin. Birinci nə idi? İnsanlara aid olmağın. Həmçinin o ikinci növü ayələr hansı ki göstərir ki, ümumi aləmlərə gəlməyi, bizim Peyğəmbər sallallahu əleyhi və səlləmin. Həmçinin göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ümumən gəlib, bütün hamısı üçün. O ayələrdən məsələn, Ənbiya 107. وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz səni aləmlərə rəhmət olaraq göndərdik. Ərəblərə yox, Əbu Cəhlə. Aydındır, Qureyşə yox. Ənbiya 107, Ən'am 90. Yusuf 104. Bunlar yazın, bunlar bilməsən. Furqan 1, çünki zəlat əhli çoxalıb ona görə. Quran, özü Qurana dəlil gətirirlər. Furqan 1, qələm 52. Təkvir 26-27. Qələm Ənbiya 107. Təkvir 26-27. Çünki o Qurandan dəlil gətirir. Necə sən Qurandan dəlil, Quranı əsas tutmuşsan, desən peyğəmbərlər bilər üçün. Necə? Allah özü deyir, Quran özü deyir ki, Peyğəmbər hamısı üçün gəlib. Bu deyir, yox, ərəblər üçün gəlib. Subhanallah. Və yenə aləmlər deyəndə Əleyhissalam. Yenə aləmlər deyəndə cinlər də nəzərdə tutulur. Necə İbn Abbasdan gəlib. Dedi, aləm nəzərdə tutulanda cin və insan. Aləm birində Allah subhanətə buyur ki يَكُنِ الْعَالَمِينَ نَذِيرًا Aləmlərə Peyğəmbər salsın nəzir olsun, yəni inzar edən, çatdıran heyvanlar heyvanlara vacibdir öl çatdırmaq, aydındır, ona görə aləmin deyəndə cinlər yenə insanlar daxildir. Üçüncü növ Peyğəmbər sallallahu əleyhi və səlləm Quranla risaləsinin ümumi olmağı üçüncü növ. O kəlmələr ki, ləfslər ki, deyir kəfə, yəni hamısı üçün, cəmiyyən, bütün hamısı üçün gəlməyi. Bu da hamısı, bu ləfsdə dəlavət edir ki, o hamısı üçün gəlib. Məsələn, sən oxuyarsan, Səba 28. Səba 28. Əraf 158. Sən oxu bir dənə. Biz səni bütün insanlara müjdə verən... Bütün insanlara, bütün. Qorxudan bir peyğəmbər gəlir. Hə, bəsdir. Bütün insanlara. Həmçinin Ərəf 158 yazılırlar. Dördüncü növ. Qurandan, ha, Qurandan. Dördüncü növ hansı ki peyğəmbər salsın, peyğəmbərliyin ümumi olması. O ləfslər ki, hansı ki göstərir ki, Ənam 19. Ənam 19. O ləfslər ki, göstərir ki, ümumi siğələ, ümumi cümlələ gəlib ki, sən diginən və kim eşidirsə ona da çatdır. Yəni, belə, belə, çatdır, təbliğ et. Diyanma. Oxu bir də Ənam 19-u. Ənam 19, bu dördüncü növdür. De ki, şahidli baxımından nə daha böyükdür? Mənimlə sizin aranızda Allah şahiddir. Bu Quran mənə sizi və ona yetişəcək kimsələri xəbərdarlıq edir. Sizi və ona yetişəcək kimsələr. Kim ona yetişəcək, kimə çatacaq, va belə. Va belə, gedir, davam edir. Qorxutmağım üçün Ən'am 19. Bu
Bu da ümumi, yani ümumiyyə dəlalət edən cümlələrdəndir, kəlmələrdən. Həmçinin 5-ci növü. Subhanallah, Quran doludur, şükürlər. Deyir ki, Quran şey peyğəmbər ərəblər üçün gəlib. Subhanallah. 5-ci növ. O ləfzlər ki cinlərə xitab olunur. Əgər peyğəmbər sallallahu əleyhi və səlləm Qureyş üçün isə ərəblər üçün cinlərə onlar üçün danışır. Cinlərə də bu dəvət eləyir. Hə? Yəni peyğəmbər sallallahu əleyhi və səlləm dəvəti nəinki insanlara idi, bütün insanlara, həm də cinlərə idi. Bu da ümumiliyə, onun risaləsinin ümumiliyinə dəlalət eləyir. Cin surəsi 1-2-ci ayə. 1-2. Cin 1-2. Sonra Əhqaf 29-30. 31. Əhqaf 29-30-31. Ər-Rəhman surəsi insanlarla cinlərdən söhbət gedir. Onlar üçün gəlib. Ər-Rəhman. İnsanlarla cinlərə aiddir. Oradakı söhbətlər. Bu neçənci? 5-ci oldu hə növü? Rəhman neçə oldu? Ər-Rəhman hamısı. Hə, 6-cı növü. O ayələr ki, hansı ki deyir, əhli kitabı dəvət elə. Əgər ərəblər üçün gəlsəydi, Qureyş üçün, əhli kitabını üç dəvət edir. Hə? Əl-İmran 20. Maidə 19. Bax bu, Əl-İslam, bu 6 növ, 6 cür ayələr hamısı göstərir ki, Maidə 19, Əl-İmran 20. Bu 6 növ dəlillər Qurandan, hələ Qurandan, hədisdən lazımdır, öyle ehtiyac yoxdur. Çünki bunu ancaq, nə deyim, kim inkar eləyər? Aydındır, hətta uzun qulaq qəbul edir. Bəli. 6 cür ayələ var Quranda, hansı ki göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm risaləsi ümumidir. Bu deyir ki, yox, ərəblər üçün gəlib. Bəs bizə gəlməyib, o da mənə. Deyib, mən gəlmişəm. Subhanallah. Ola bilsin, hava zad bilsən, körlanıb, kimyavi zavodda zad. Maşınlar o da şəhərdə zad, görürsən, belə təhsil verir. Ola bilər, hə. Subhanallah. Yaxşı. Şeyx deyir ki, rahiməhullah, deməli, ən birinci sünnən üsulu, yəni əsası bizdə, yəni Əl-Sünnə Cəmaətdə, hədis əhlində. Təməssük bimə kənə aleyhə əshabı Rasulilləhi sallallahu əleyhi və səlləm. Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələri necə tutunublar? Peyğəmbər sallallahu əleyhi və səlləmdən o cür getməyi, o cür yolda getməyi. İkinci məsələ isə iqtida bihim. Onların arxasınca getmək, yəni onlara iqtida etmək, onlara baxmaq. Peyğəmbər sallallahu əleyhi və səlləmə yaxınlaşmaq üçün onların vasitəsilə yaxınlaşmaq. Bu ikinci məsələdir. Sahabələrin vasitəsilə. Və dəlil Nisa 115. Çünki Allah Subhanahu taala oxudu bu ayəni. Allah Subhanahu taala oxuyur ki, "Məman yuşaqiq rasulü min ba'di ma tabayyana lahu l-huda və yattabi ghayra sabilil mu'minin." Nisa 115. Ha, bu ayə şuardır, yəni şuar olmalıdır. Şuar. Hər məscidin qapısının üstə yazılmalı, girəndə oxusunlar. Hamı. Nisa bir dənə də oxuyan, bir dənə də. Bu ayə göstərir ki, Peyğəmbər, bu ayə dəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətini inkarlayan kafirdir, mürtəddir. Həmçinin göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sözü və ya əməli gələndə sənin artıq rəyin ola bilməz, tabiçilik tabi olmalsan. Həmsinin burada bu ayədə bir dənə məsələ, sahabələrin yolla getmək. Bir dənə fikir ayə, hə? Hər kəs özünə doğru yol aşkar olandan sonra Peyğəmbərdən üz döndərir, möminlərdən qeyrisinin yanına uyarsan. Fikir ver, Peyğəmbərdən üz döndərib sallallahu aleyhi ve sellem, kifayətlənmədi Allah Teala. Hələ möminlərdən də üz döndərsə.
Bəs o müminlər kimlərdir? Sahabələr. Çünki onların vaxtı nazır olub. Ən birinci müminlər onlardır. Bu ayı göstərir, həmçinin sahabələrin yolu da mühümdir. Necə deyir ki, Peyğəmbər üz döndərsə və müminlərdən qeyrisinin yolunu müminlərdən qeyrisinin. Hə, onu tutarsa nə olacaq, gedəcək ona. Onun istədiyi yola yönəldi. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə Əbu Davud rivayət edib, bu hədis səhihdir. İrbad İbn Səriyə radiyallahu anhu rivayəti məşhurdur. Məşhur hədisdə Əbu Davud rivayət edib 3851-ci hədisdir. Sunan Əbu Davudda. Deyir ki, bəs Peyğəmbər sallallahu əleyhi və səlləm uzun hədisdə deyir ki, kim sizdən sonra yaşasa, yaşayanlar çoxlu ixtilaf görəcəklər. Demədi ixtilaf, dedi çoxlu. Lakin deyəndən sonra əlaç dedi. İxtilaf olanda nə etmək lazımdır? Dedi ki, fəaliyyukum bi sünnəti. Sonda mənim yolumdan gedin. Sığının mənim yoluma. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm yolu nədir, nə deyib, nə edib, o cür hərəkət etmək, o cür rəftar etmək. Və sünnəti xulafa raşidin. Nə ki, mənim yoluma, həmçinin xalif, raşid xəlifələrimin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu yolda elə tutunun ki, arxa dişlərinizlə. Yəni, misaldır. Çünki qabaq diş, yəni, tutmaqla arxa diş fərq var. Qarxı dişlə tutanlar möhkəm olur. Yəni, ixtilaf olanda belə olmaq lazımdır, dəlillə gedmək. Daha da sıxınmaq, aydındır və fitnəyə girişmək. Əl-Hədis, yəni bu hədis uzundur, məşhur hədisi, İrbad radiyallahu anh. Və Raşid xəlifələr də bir üstə kimdir? Əbu Bakr, Ömər, Osman, Ali. Lakin biri deyə bilər ki, burada demədi ki adın, dedi Raşid xəlifələr. Sənin dəlilin nədir ki, məhz onlar dördüdür? 30 il. Hansı hədisdir, dəlil? 30 il. Hə, Peyğəmbər sallallahu başqa hədisdir ki, xilafət 30 il olacaq. 30 ildə dördünlə olur. Ona görə, burada deyir ki, və xəlifə Raşid xəlifələrimin. Peyğəmbər sallallahu deyib ki, xilafət 30 il olacaq. 30 ildə bu Bəkir, Ömər, Osman, Əli nə olur? Həsən. Deməli, olar. Həsən sayılmadı xilafda, 6 ay oldu. Ona görə. 6 ay orada oynan 30 ilə olar. Yox, yəni, bəzi çox alimlər saymırlar. Çünki belə böyük bir şey olmadı ona görə. Yani, ama ev etmək, Həsən də olsun. Lakin Həsən radiyallahu anh verdi Maviyyə radiyallahu anh. Gördük ki, ona xəyanət edirlər, xainlər. Ona görə verdi Maviyyə radiyallahu anh, çıxdı minbərə, dedi ki, ey cəmaat, mən Maviyyə biyyət edirəm və əmr edirəm ki, siz də biyyət edir. Sonra çıxır İmam Hüseyn radiyallahu anh. Dedi ki, ey cəmaat, mən Maviyyə biyyət edirəm və əmr edirəm ki, siz də biyyət edirsiniz. İnşallah bunu göstərir ki, Maviyyə layiq idi. Yoxsa imam eləməzdi, elə də. Əgər layiq olmasa imam eləməzdi axı. Elə də. Tarix kitablarından istifadə, Yaqubi, Məsudi, Zahar, hamısı. Yaxşı. Sonra başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ümmətim 73 yerə böləcək. Birinə, biri cənnətə girəcək. Dillər yarısılansın, dedi cəmaat. Başqa ləfzdə cəmaatı şərh eləyir. Deyir, onlar cənnəti keçir ki, kim mənim, mən sahabələrim yolundadırsa, mənim sahabələrim yolunda. Cəmaat odur. Cəmaat odur ki, əsas odur nədir cəmaatdır? Əsas nədir? Ki, əmir-i müminin təyin etsə, xaricdən naziri, daxil işlər naziri, maliyyə naziri. Yox, bu xaricdə əmirlərdir. Cəmaatdan da olur, ixvanların. Lakin müsəlmanların, əhl-i sünnə vəl cəmaatında əsas odur ki, haqq nə olasın, haqq. Onun İbn-i Məsud deyir ki, sən haqq nə olsun, tək də olsun cəmaatsan. Əsələ haqq olasan, əsələ öl. Bəlim, çağırasan əmir tənirəcək, gizli əmir. Əmir yoxdur üzdə, görsənmir, gizli əmirdir, bilinmir özdə. Hə, gizli əmir, adı bilinməyən əmirlər. Hə, hə. İstiriz yaxşıdır, görsənir də o. Yaxşı.
Deməli, əsas nədir cəmaatda? Bəzilər imamlar deyir, yox ki, cəmaat yoxdur, var cəmaat. Cəmaat çoxdandır, həm də bəs bu nədir, cəmaatdır? Vay, bunu deyər ancaq kim qəlbi xəstədir. Bu hədis də səhihdir. O hədis ki, hansı ki, deyir, necə, Şeyx Albani deyib, hədis səhihdir. Silsilə hədis səhihədə, 1-ci il 361-ci səhifə. Deməli, əsas nədir cəmaatda haqla gedmək? Və Peyğəmbər sağlasan buyurdu ki, mənim sahabələrim yolunda, həmsinin bu hədis göstərir ki, sahabələrin yolunda olmaq lazım. Sahabələrin yolu, yəni Rasulullah sallallahu əleyhi və səlləm yolu. Lakin məqsəd odur ki, sahabələr yolunda, yəni ayrı yoldur. Yəni Peyğəmbərə yaxınlaşma sahabələr vasitəsi olmalıdır. Çünki onlar onun tələbəsi olub. Onlar körpüdür. Peyğəmbər sallallahu əleyhi və səlləmə. Onları tərk edib başqa cür yaxınlaşsa necə? Və ya körpünün çığır qoyub bir dənə çığırla yaxınlaşmaq. Cığırla yaşamak, cığırın üstünde təhlükəlidir gedmək. Bir dən yıxılarsan. Sahabilər çoxunda köpü də geniş olur, rahat. Rahat gedirsən, aydındır. Qorxmursan, yıxılarsan. Sahabilər hamısı. Amma çünki yox, bir dən 3-4 nəfərdən başqa sahabi qalmayıb. Belə cığırdır. Sapın üstə gedəndə fikrin dağılsa qutardı, getdin. Aydındır. Sonra İbn Məsud radiyallahu anhın sözü həmçinin Şeyx İmam Əhmədin sözün qüvvətləndirir. O da İbn Məsud radiyallahu anh buyurur ki, əgər siz əgər adam axtarırsınız ki, ondan ibrət alasınız, gedəsiniz arxasınca, onda Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrin arxasınca gedin. Çünki onlar qəlbləri, təmiz qəlbli, geniş elmli, düz yolda, gözəl halda olan, hansı ki Allah subhanahu teala seçmişdi onları bizim peyğəmbər üçün. Allah subhanahu teala seçmişdi Abu Bakrı. Özü Abu Cəhl də ola bilərdi, lakin Abu Cəhl layiq olmadı ona. Abu Ləhəb də ola bilərdi də, lakin layiqdir. Abu Bakr layiq idi ona görə. Sonra Ömər, sonra Osman, sonra Ali, o belə. Allah subhanahu teala seçirdi. Necə namaz qılmaq, görürsən adamlar namaz qılmır, deyirsən milyardlara namaz qılmır. Layiqdir. Aydındır, hər adam layiqdir namaz qılmağa. Allah subhanə istədiyinə hidayət edir, istədiyinə. Bir şey yoxdur ki, sahabələri söylemək küfürdür. Yəni sahabələrdən pis danışmaq fasqlidir. Və burada sonra şeyx, yəni şərhçi İbrahim Nəxəyin sözünü gətirir. Rahimullahın. Və həmçinin Omar bin Əbdüləzizin bu Omar bin Əbdüləziz də həmişə nəsiyyət eləyəndə deyərdi ki, Peyğəmbər təqvalı ol və Peyğəmbər sənin sünnətinə ged yoluna bidətlərdən çəkin və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələrin yoluna ged. Həmçinin Bərbəhari rahiməhullah, İmam Bərbəhari Şərh-i Sünnə kitabında bu məsələyə toxunur və ən yaxşı da kitab bidət barədə hansı kitabdır? Bidət barədə ən yaxşı kitab hansıdır? Kim bilir? İbrahim Buhöyli. Yox. Yox. Yox, Allah. Şatıbi, Şatıbi, İhtisam. Bidət barədə ən dəhşət kitabdır. Onun kimi şərhləyən bidət olmuyor, bidətdən danışan. İhtisam, Şatıbi, İmam Şatıbi. Yadda saxla, yumasır yox, könələrdəndir. Lakin danışmırıq bundan, ona görə eşitməz. Şatıbi. Siz oxumamış kitablar, eşitmişsiniz Şatıbi? Kitablarda məhər oxulandı, gəlməliydi məhər. Keçməmişik, amma eşitmişim. Qardaş bir keçirdi bidət. Hə? Rəşad qardaş keçirdi, Şatıbi deyir. Hə, bax Şatıbi. Kim bidətdən keçir, bidətdən danışan mütləq Şatıbidən misal gətirməlidir, Şatıbin kitabına baxmalıdır. Neçə əsr var? Olar, bilmirəm. 8-9-cu əsrlər hicrətlə. Könədir. Kim nəsə deyirdi? Yox, yəni Əqidus müəllim, yəni şeydir. Yox, fəqih deyil, fikirlərdən deyil. Məsəb yoxdur onda. İki ciddir. Yəni, yaxşıdır, böyük kitab. Böyükdür, böyük. İhtisam. Kitabın adı İhtisamdır. Və belə İmam Əhməd rahiməhullah
ikinci məsələni şərh edir. Aydındır? Sonra İmam Əhməd rahimehullah üçüncü məsələyə toxunur. Yəni sünnə əsası. Üçüncü məsələ deyir ki, şeyx tərkul bidə. Bidətləri tərk eləmək. Əgər sən sünnələ gedirsənsə peyğəmbər sallallahu əleyhi və səlləm yolla gəl bidəti tərk eləsən. Bidəti tərk eləməsən o sünnədə gedən olmayacaq. Salimiz o sünnədə getmək. Lakin bunun şərhi inşallah qalsın üçüncü məsələdir. Qalsın o birisi dərsə bidəti tərk eləmək. Adında bidət barədə.